Salam, hər vaxtınız xeyir əziz tamaşaçılarımız, sağlam yaşa verilişi efirdədir. Bugün biz dünyada çox geniş yayılmış, getdikcə cavanlaşan və bir çox xəstəliyin də səbəbi kimi göstərilən şəkərli diabetdən danışacağıq. Şəkərli diabet və yaxud şəkər xəstəliyi qanda şəkərin xroniki artımı deməkdir. Bəs bu hansı səbəbdən yaranır? Xəstəliyin ilkin əlamətləri hansılardır? Müayinə və müalicəsi necə aparılır? Suallarımızı studiyamızın həkim qonağı cavablandıracaq. Elə isə vaxt itirmədən istərdim qonağımızı sizə də təqdim edim. Aysel İsmailova Mərkəzi Xəstəxananın həkim endokrinoloqu. Xoş gördük həkim siz studiyamızda. Sağ olun, xoş gördük. Sağ, çox sağ olun. Bugünkü mövzumuz şəkərli diabetdir. Gəlin öncəliklə başlayaq. Şəkərli diabet nədir və necə yaranır orqanizmdə? Deməli, şəkərli diabet xəstəliyi mədəaltı vəzin xroniki bir xəstəliyidir və bu metabolik bir pozğunluqdur. Yəni şəkərli diabet xəstəliyindən sağalmaq deyilən bir söhbət gedə bilməz. Ancaq biz xəstəliyin ağırlaşmalarının qarşısını alıb onu sabit saxlamağa yönəlirik. Demək bu zaman mədəaltı vəzdə insulin hüceyrələrə qarşı həssaslığın azalması deməkdir. Yəni bu xüsusən də mədəaltı vəzdə beta hüceyrələri vardır ki, bunların insulinə qarşı həssaslığı olur normada. Şəkərli diabet xəstələrimiz olan zaman artıq bu hüceyrələr insulinə qarşı öz həssaslığını itirir və yaxud da tamamilə insulin ifrazı azalır. Və bu da özünü iki tip şəkərlə göstərir ki, bu zaman biz şəkərli diabeti iki tipə bölürük. Deyirik ki, birinci tip şəkərli diabetli xəstələr və ikinci tip şəkərli diabetli xəstələr və bunların da bir-birindən fərqli cəhətləri vardır ki, məhz birinci tip şəkərli diabetli xəstələrimizdə ümumiyyətlə insulin ifrazı olmur. Yəni bu tip xəstələrdə biz onlara müalicə ilə müalicə vaxtı yanaşma zamanı onlara qətiyyən dərman preparatları təyin etmək olmaz. Birinci tip diabetli xəstələrimiz əsasən 30 yaşa qədər cavanlarda, uşaqlarda özünü biruzə verir və son zamanlarda balaca körpə uşaqlarda belə 2 yaşından yaş yarımdan etibarən belə müşahidə eləmişik. Xəstəlik çox cavanlaşıbdır. Çox cavanlaşıbdır və hətta yəni o qədər körpə uşaqlarda görürük ki, biz yəni dəhşətli artıq bəli, bizim üçün normal bir hala çevrilibdir. Və körpə uşaqlarda və ən çox da 30 yaşa qədər rastlayırıq. Və bunun da səbəbləri arasında genetik faktorlar dayanır və bəzən isə körpə uşaqlarda əsasən qrip infeksiyasından sonra hər hansı bir mədəaltı vəzin autoimmun xəstəlikləri zamanı, infeksion bir xəstəliklərdən sonra mədəaltı vəz ümumiyyətlə mədəaltı vəzin funksiyası pozulur və insulin ifrazı tamamilə dayanır. Və dediyim kimi, birinci tip şəkərli diabetli xəstənin müalicəsi zamanı biz xəstəyə ancaq və ancaq insulin terapiya məsləhət görürük. Bu zaman xəstənin çəkisindən, bədən kütlə indeksindən asılı olaraq ona insulin terapiyası başlayırıq. Amma ikinci tip şəkərli diabetli xəstələrimiz isə birinci tiplərə nisbətən biraz daha yüngül gedişli olur ki, bu zaman xəstəlik əsasən 30 yaşdan sonra özünü biruzə verir və xəstəlik birinci tip diabetdəki kimi kəskin deyil də yavaş-yavaş, yəni gizli gedən bir proseslə özünü biruzə verir və bəzən ikinci tip bir şəkərli diabetli xəstə hətta şəkər olduğunu bilmədən belə, yəni xəstəxanaya gəlir, rutin bir qan analizləri verir və biz qan analizlərinə baxan zaman xəstənin şəkər olduğunu görürük. Hətta özü belə bilmədən bu proses Mən heç bir əlamət biruzə vermədən də xəstəliyi artıq biz keçirmiş ola bilirik. Əslində şəkərli diabetin bir sıra əlamətləri vardır, amma bəzi pasiyentlərimizdə heç biz o əlamətlərin heç birini görmədən belə qan şəkərinin yüksəkliyini təsbit edirik. Və bunu da belə ümumiləşdirib deyə bilərəm ki, şəkərli diabetin əlamətləri bir neçə əlamətləri vardır. Bəli, elə gəlin ona toxunaq. İlkin əlamətlər hansılardır? Əslində bir çox insan şəkər deyəndə ilk olaraq susuzluq, orqanizmdə susuzluq və ağızda quruluğu ilk olaraq səsləndirirlər. Əlamətlər hansılardır ki, artıq o əlamətləri biz hiss eləyəndə şəkərdən şübhələnə bilərik? Demək, şəkərli diabetin bir çox əlamətləri vardır və bəzən dediyim kimi xəstələr var ki, bütün əlamətləri bir xəstədə tam müşahidə edirik, bəzən də elə xəstə var ki, biz onda heç bir əlamət müşahidə eləmirik. Demək, bu ən əsas klassik simptomlar dediyimiz, yəni bütün xəstələrin %80-ində gördüyümüz bir əlamətlər vardır ki, bunlar məhz ağız quruluğu, susuzluq, gecələr sidiyə tez-tez getmək, ən çox da gecələr olur bu sidi ifrazının artması. Xəstələr deyir ki, əvvəl 1 litr su içirdimsə, indi su içməyim 3 litrə qalxıbdır. Yəni su həddindən artıq çox su qəbulu və xəstənin özü də bilmədən çəki itirməyə başlaması son zamanlarda başqa bir səbəb olmadan xəstə çəki itirməyə başlayır. Və bu kimi əlamətlərlə xəstə bizə müraciət eləyir və biz yoxlayan zaman onun şəkərli diabet olduğunu təsdiqləyirik.
Amma bəzən isə bu dediyimiz əlamətlər olmaya da bilər və digər əlamətlər vardır ki, bunlar isə ətraflarda, məsələn, əldə, ayaqlarda çeymələr başlaya bilər, xəstələrdə gözlərdə bulanıq görmə başlaya bilər və yaxud xəstədə tez-tez kandidoz, məsələn, göbələk xəstəliklərinə tutulur xəstələr, tez-tez dırnaqlarda göbələklər başlayır və xəstələrdə sağalmayan yaralar müşahidə olunur ki, məsələn, xəstənin barmağı qanıyır, amma gec sağalır. Məsələn, barmağına bir zədə alır və xəstə deyir ki, əvvəl bir günə sağalırdısa, indi mənim yaram gec sağalır. Bu kimi əlamətlərlə biz şəkərli diabetin əlamətlərini də digər əlamətlərini görürük. Kimlərin diabet olma ehtimalı çoxdur o zaman həkim? Ən çox deməli, ailədə genetik faktor varsa. Aha, məsələn, burada da genetik faktor çox önəmlidir. Biz xəstədən soruşuruq, atada, anada, bacıda, qardaşda şəkərli diabet varmı? Xəstələrin çoxu suala bəli cavabını verir. Çünki qohumlarda, yaxınlarda şəkər olan zaman həmin şəxsin də şəkərli diabet olma ehtimalı daha çoxdur. Və digər bir risk qrupumuz piylənmə, artıq çəki, hərəkətsiz yaşam tərzi və günümüzdə də bildiyimiz kimi get-gedə hərəkət azalır və insanlar daha çox avtomobillərdən istifadə edir, pilləkən əvəzinə liftdən istifadə edir. Ona görə də hərəkət azaldığına oturaq, görə oturaq həyat tərzi, ofis tərzi, internet başında, kompüter başında əyləşir və bu da mədaltı vəzin pozğunluğuna gətirib çıxardır. Digər risk faktorlarımız deməli 4 kiloqramdan çox uşaq dünyaya gətirən qadınlarımız. Yəni bu da bir maraqlı faktordur ki, iri çəkili uşaq dünyaya gətirən qadının şəkər olma ehtimalı və həmin körpənin də gələcəkdə şəkər olma ehtimalı, bəli, hətta daha çox olur. Və beləliklə də amma ən çox risk faktorumuz, digər risk bir faktorlarımızdan biri qanda xolesterinin və trigliserid səviyyəsinin yüksək olması. Məsələn, xəstələri biz biokimyəvi analizlərini yoxlayan zaman, onun qanda xolesterinin çox olduğunu, trigliserid səviyyəsinin çox olduğunu görən zaman biz ilk öncə xəstəyə, yəni deməli, trigliseridlərə və xolesterinə qarşı dərman preparatları təyin edirik ki, xəstənin şəkər olma ehtimalının qarşısını alaq. Çünki onlar da bir risk faktoru sayılır. Bəli. Bəs həkim, ilkin əlamətlər artıq özünü bir üzə verdi və qan analizləri götürüldü. Şəkər olduğu xəstənin, pasiyentin təsdiq olundu. Müalicə necə təyin olur xəstələrə? Demək, bayaq qeyd elədiyim kimi, şəkərli diabetin tipinə baxıb, ondan sonra müalicəsini təyin edirik. Əgər diabetimiz birinci tip diabetdirsə və biz bunun diaqnozunu necə qoyuruq? İlk öncə ona toxunum, sonra müalicəsini deyim. Tip 1 diabetin diaqnozunu biz deməli, qanda C-peptid səviyyəsinə baxaraq qoyuruq və dediyim kimi, cavan yaşlarda 30 yaşa qədər rastlayırıq və qanda şəkərin səviyyəsi 126 mg-dan yüksək olur. Bir də hemoqlobin A1C dediyimiz bizim digər bir metodumuz var ki, qan şəkərini təyin etmək üçün buna 3 aylıq şəkər ölçümü deyirik ki, bunun da normada 6.5-dən yuxarı olması artıq diabetin diaqnozunu qoyuruq və əgər birinci tip diabetdirsə, müalicədə setin preparatımız yeganə olaraq insulin inyeksiyasıdır. Amma xəstə əgər ikinci tip şəkərli diabetdirsə, bu zaman biz ilk öncə pəhrizdən başlayırıq və sonra medikamentoz müalicə, yəni dərman preparatları ilə müalicəyə başlayırıq. Müalicəyə davam edəndə ancaq xəstələr, məsuliyyətli xəstələr qədər müalicəyə məsuliyyətsiz laqeyd yanaşan təbii ki, sizin də pasientləriniz, xəstələriniz var. Düzgün müalicə aparılmadıqda və yaxud bu cür laqeyd yanaşma olduqda hansı ağırlaşmalar ola bilir? Deməli, biz xəstələrə ilk öncə, yəni şəkərli diabetə %50 pəhriz, %50-nin dərman müalicəsi olduğunu başa salırıq. Amma nə yazıq ki, xəstələrimizin çoxu o iradəli pəhrizi pozurlar. Yəni pəhrizə tam əməl edə bilmirlər. Pəhrizə tam əməl edə bilmədikdə dərman müalicəsinin də effekti yarı-yarıya azalır. Bəli. Və bu verilişin əvvəlində də məsələn qeyd etdim ki, şəkərli diabet bir çox xəstəliklərin ilkin səbəblərindən kimi göstərilir, ilkin səbəbləri kimi göstərilir. Məsələn, bu cür riayət etmədikdə pəhrizə və yaxud dərman müalicəsinə düzgün riayət etmədikdə o ağırlaşmalar yaranır. Nədir o ağırlaşmalar? Deməli, nələrə səbəb olabilir? Diabetin ağırlaşmaları hansılardır? Bunlardan ilk öncə verdiyi fəsadlardan biri gözlərə verdiyi fəsaddır deyə bilərik. Gözlər, böyrəklər və aşağı ətraflarda ayaqlar və ürək damar sistemi bu kimi orqanlara ən birinci verdiyi fəsadlar bu orqanlara olur ki, gözlərin damarları, ən zərif damarlar orqanizmamızda gözlərdə olduğu üçün birinci növbədə gözlərdə bayaq qeyd elədim, bulanıq görmə. Yəni, bulanıq görmədən başlayır və göz dibinə qansızmaya qədər aparıb çıxardır. Buna çorluğa qədər apara bilir. Tibbi dildə retinopatiya deyirik ki, yəni bu şəkərin ağırlaşması olur. Digər bir ağırlaşmamız böyrək funksiyaları pozulur və ağırlaşmış dərəcəsi böyrək çatışmazlığına aparıb çıxardır və hətta şəkərli xəstələrimizin çoxunda yəni yaxşı müalicə aparılmadıqda, yaxşı pəhriz gözlənmədikdə ağırlaşmalarından biri dializə qədər gedib çıxırlar xəstələr və digər bir ağırlaşmamız aşağı ətraflarda tez-tez rast
gəldiyimiz qanqrenalar, barmaqlarda rast gəldiyimiz aşağı tərəflərdə angiopatiyalara rastlayırıq ki, bu da yəni damar keçiriciliyinin pozulması müşahidə olunur ki, xəstənin aşağı tərəflərində yaralarla özünü biruzə verir. Daha sonra amputasiyaya qədər gətirə bilir. Hətta ayaqların kəsilməsinə, amputasiyaya qədər gətirib çıxardır. Həkim, bayaq şəkərli diabetin növlərinə toxundunuz. Mən araşdırma edərkən, xəstəlik haqqında ilkin araşdırma apararkən bir məsələ xüsusi diqqətimi çəkdi. Hamiləlik zamanı yaranan şəkər xəstəliyi. İstərdim bu haqda məlumat verəsiniz. Deməli, hamiləlik zamanı yaranan şəkərli diabetə biz gestasyon diabet deyə deyirik. Gestasyon diabet nədir? Əsasən, əvvəllər hamilələrimiz, yəni bu bilikdən, yəni çox da anlayışları yox idi ki, hamilədə şəkər yoxlamaq, yəni çox da yaxşı, normal baxılmırdı. Amma artıq indi hamilələrimiz də demək olar ki, biliklənibdir. Könüllü olaraq istəyirlər şəkərlərin xanılması. Özləri gəlir ki, biz qan şəkərimizi yoxlamaq istəyirik. Yəni, əsasən, hamilələrdə 24-28-ci həftələr arasında mütləq qan şəkərini yoxlamaq lazımdır. Artıq onda özünü bir üzə verir, yəqin ki, ona görə. Ən əsas 24-28-ci həftələrdə özünü bir üzə verir. Ondan əvvəl, yəni, analiz vermək, ondan əvvəl də analiz vermək lazımdır. Amma ən əsas, yəni, veç verməsə belə 24-28 həftələr arası mütləq gəlib həkim endokrinologa müraciət etməlidir. Və biz bu zaman 24-28-ci həftələrdə bu hamilələrə OGTT dediyimiz oral glikoza tolerantlıq testi aparırıq. Yəni, bu nədir? Xəstəyə, hamiləyə ilk öncə azlıq qan şəkərini yoxlayırıq, qeyd edirik nə qədərdir. Və sonra xəstə, pasiyent az qarnına 75 qram glikoza qəbul edir və 2 saat keçdikdən sonra biz bir də onun qan şəkərini təyin edirik və çıxan cavablara baxırıq və normativlərin üstündədirsə artıq gestasyon diabet diagnozu qoyulur ki və gestasyon diabetin diagnozu qoyulan zamandan müalicəmiz yenə də insulin terapiyasıdır. Çünki hamilələrdə dərman preparatlarının istifadəsi, süd verən analarda dərman preparatlarının istifadəsi əks göstərişdir. Hamiləlik zamanı yaranan şəkər hamiləlik bitdikdən sonra o da bitə bilərmi, yoxsa davamlı olaraq, yəni ömür boyu qala bilir? Deməli, belə qeyd edeyim ki, hamiləlik zamanı müşahidə olunan gestasyon diabet xəstəliyi bəzən hamiləlik bitdikdən sonra bitib, yox olub gedir. Yəni, ana uşağın dünyaya gətirir və uşaq da sağlam, ana da sağlam, şəkər də yox olub gedir. Amma bəzən isə gestasyon diabet ikinci tip şəkərli diabetə çevrilir. Yəni, uşaq dünyaya gəlir, amma anada yenə də şəkər qalır. Və bu zaman artıq həmin ana ikinci tip şəkərli diabet olaraq həyatına davam edir. Qalma ehtimalı xəstənin xəstəliyə qarşı laqeyd münasibətindəndir, yoxsa orqanizmin öz reaksiyasıdır? Qalma ehtimalı həm ananın genetik faktorlarından irəli gəlir, həm də ananın hamiləlik zamanı aldığı çəkidən irəli gəlir ki, əgər hamilə qadın, yəni hamiləlik 9 ay müddətində artıq çəki, çox artıq çəki alıbdırsa, çox abur-cubur, çox fast food qidalanıbdırsa, çox hərəkətsiz qalıbdırsa, yəni təbii ki, onun şəkərinin qalma ikinci tipə çevrilmə ehtimalı özünü qoruyan hamiləyə görə daha yüksəkdir. Normal çəki o zaman hansı çəki aralığıdır? Normal çəki, yəni belə deyim də, hamiləlik bitənə qədər 14-15 kg arasına qədər alsa, yəni normal sayılır. Uca 20-nin üstünə çıxdıqda isə o ikinci tip şəkərli diabet ehtimalına çevrilməsi daha çox olur. Həkim, şəkərli diabetdə kimlər risk qrupundadır? Şəkərli diabetdə kimlər risk qrupundadır? Deməli, pilli artıq çəkisi olan xəstələr. Yəni, bu şəkərli diabetlə pillənməni biz eyni, hər zaman birlikdə götürürük. Əgər pillənmə varsa, biz ilk öncə xəstədən şəkərli diabeti mütləq yoxlayırıq. Artıq burada həkim şübhələnir. Bəli, o zaman mütləq biz xəstənin qan şəkərini yoxlamalıyıq. Pillənməsi olan xəstələr, artıq hərəkətsiz yaşam tərzi sürən xəstələrimiz, bayaq qeyd elədim ki, qanda xolesterin və trigliserid səviyyəsi yüksək olan xəstələrimiz və ailəsində genetik faktorlar olan xəstələrimiz ki, bunlar da risk qrupu altındadır. Həkim, mən vurguladım ki, xəstəlik getdikcə artır və cavanlaşır. Xəstəliyin artmasının və cavanlaşmasının əsas səbəbləri nədir? Bir həkim kimi sizin fikrinizi eşitmək istərdim. Yəni, mənim fikrimcə bu xəstəliyin artmasının səbəbləri arasında insanlarımızın bu düzgün qidalanmamasıdır. Yəni, nə qədər biz onları marifləndirməyə də çalışırıq, nə qədər başa da salırıq, amma hər xəstə, yəni dediyim kimi, sözə qulaq asmır. Çünki bəziləri pəhriz deyən vaxtı pəhrizə əməl etmir. Bu zaman təbii ki, onların belə olduğu halda da şəkər xəstəliyinin olma ehtimalı artır. Cavanlaşmasının səbəbi, dediyim kimi, artıq hərəkətsizlik yaşam tərzinin olması. Yenə də burada qeyri-sağlam həyat tərzi. Bəli, qeyri-sağlam həyat tərzi. İlkin səbəb kimi göstərilir. Masa başında çox əyləşməsi, oturaq həyat tərzi çox sürməsi, demək olar ki, heç bir yürüyüş, heç bir idman növü ilə məşğul olmaması, bu kimi problemlər gətirib şəkərli diabet xəstəliyinin daha da cavanlaşmasına gətirib çıxardır. Bəs həkim, uşaqlarda bu qədər xəstəliyin artmasının səbəbi nədir? Yəni, biz bir 10 il, 15 il əvvələ nəzər salsaq, siz də təsdiqləyərsiniz ki, uşaqlarda çox az rast gəlinirdi.
İndi ancaq adi hal alıb demək olar ki, artıq uşaqlardan şəkərə görə analizlər götürülür. Əslində, əvvəllər yəni, valideynlər uşaqlarında bu xəstəliyin olması ağıllarına belə gəlmirdi, belə deyək. Aha. Amma indi artıq bütün valideynlər maariflənibdir və biz onlara diabet məktəbində dərslər də keçirik həmin uşaqlara. Artıq onlar çox biliklər əldə ediblər. Yəni, bütün valideynlərə mənim buradan da məsləhətim odur ki, uşaqlarda mütləq qan şəkərini vaxtı-vaxtında yoxlatsınlar. Çünki uşaqlarda dediyimiz kimi əvvəlkinə nisbətən çox geniş yayılıbdır. Bunun da səbəbi, yəni tam dəqiq bilinməsə də etiyologiyası yəni tam sırf da bilinmir ki, nədən yaranır. Amma dediyim kimi, ən çox infeksiyon xəstəliklərdən sonra uşaqlarda qrip olur və ən çox da antibiotik istifadəsindən sonra qrip yaranır və ana ata bilmədən uşağa hər hansı bir antibiotiki verir ki, uşaq qripi salasın. Bundan əvvəlki verilişlərimizdə də xüsusən həkimlərimiz vurğuladı antibiotiklərin yanlış istifadəsinin fəsadları. Artıq şəkərli diabet o fəsadlar içərisində göstərilir. Deməli, adı qripdir deyib keçməməliyik. Bəli, ən çox orada görürük ki, yəni anamnes toplayan zaman valideyndən soruşuruq ki, bəs bu uşaq necə oldu ki, yəni ağırlaşıb bu formaya qədər gəlib çıxa bildi. Valideynin bizə ilk cavabı uşaq 2 həftə bundan qabaq qızdırma olmuşdu. 38 dərəcə qızdırma, uşaqda burun axıntısı, qrip, bu kimi əlamətlər başlamışdı və biz isə hər hansı bir aptekdən filan antibiotikləri alıb uşağa təyin eləmişik. Yəni bu zaman həmin uşaqda mədəaltı vəzin pozğunluğuna gətirib çıxardır. Ona görə də mənim buradan xahişim odur ki, valideynlərimizdən yəni həkim məsləhətsiz heç bir antibiotiki körpələrimizə təyin etmə məsələlər ki, bu zaman uşaqlarda mədəaltı vəzin ciddi pozğunluqlarına gətirib çıxardır ki, və bu da geri dönməz bir hal alıb birinci tip diabetin olmasına gətirib çıxardır. Həkim, bəs uşaqlarda müalicə necə aparılır? Uşaqlarda müalicəmiz bizim ilk öncə, yəni uşaqların ağırlıq dərəcəsindən asılı olaraq onlara birinci işimiz mayenin başlanması olur ki, biz onlara yəni su duz mübadiləsini tənzimləmək üçün onlara maye balansı qoşulur. Yəni deməli bu müalicə preparatımız isə ilk bunlar birinci tip diabet sayıldığına görə körpələrimiz ilk seçim preparatımız insulin inyeksiyaları olur ki, artıq yəni, körpə yaşdan başlanır. Artıq körpə yaşdan insulinə başlayırıq və biz insulinə başlayan zaman valideynlər qorxurlar, deyirlər ki, yox dərman başlayaq, dərmanla müalicə edək. Adətən insulin sözündən elə xəstələr qorxurlar. Bəli, amma yəni onun yenə də buradan da qeyd edirəm ki, birinci tip diabetlərimizdə istər körpə yaşda, istər 20 yaşdan sonra, yəni hansı yaşda olur olsun, birinci tip diabetin dərmanla müalicəsi mümkün deyil. Ancaq müalicəmiz insulin inyeksiyasıdır. Əgər vaxtı-vaxtında düzgün dozada insulinlərini vurub və vurduğu insulinin miqdarına görə qidasına fikir verərsə, yəni bir o qədər də ağırlaşma olmadan həyatına davam eləyəcəkdir. Qidasına fikir verərsə, söylədiniz həkim, bəli, necə diqqət etsin qidaya? Yəni, qidalanma burada dediyiniz kimi çox önəmlidir. Deməli, nələrə diqqət olunmalıdır? Əgər baxırıq pasiyentimizə, birinci tip diabetli xəstədirsə, biz birinci tip diabetliyə onu yemə, bunu yemə deyə bilmərik. Çünki o körpədir və onun inkişaf dövrü qabaqdadır. O hər şeydən, hər bir qidadan bəli, xüsusən uşaqlar üçün nəyisə qadağa bir vitamin almalıdır, onlara qadağa qoymaq çox çətin olur və biz ona görə də həmin körpələri bir müddət stasionarda saxlayıb, yəni xəstəxana namızda saxlayıb onlara qidanın gedişini başa salırıq. Yəni necə bəslənməlidir, qidaya uyğun, kaloriyaya uyğun insulin nə qədər vurulmalıdır, bunları başa salırıq. Birinci tip diabetlərin qidalanması vurduğu insulinin miqdarına görə olmalıdır ki, məsələn, uşaq 45 qram qida qəbul edibsə, biz ona nə qədər insulin vuracağıq? Biz bunu hesablayıb valideynə başa salırıq və valideyn də onu körpəsinə, uşağına öyrədir. Amma ikinci tip şəkərli xəstələrdirsə, biz bunlara pəhriz təyin edirik. Yəni, onlar pəhrizə əməl eləsə, xəstəliyin %50 gedişin ağırlaşmasının qarşısı alınır. Pəhrizimizdə isə ilk bizim dediyimiz şey şirniyyatlardan uzaq durmaq. Yəni, şirniyyatlardan uzaq durarsa, yağlı ətlərdən, yağlı qida məhsullarından, çörək, un məmulatları, yəni abur-cubur qidalanma, fast food qidalar, qazlı, rəngləndirici içkilər, qazlı, içkilərdən uzaq durmaqla, yəni hazır işlənmiş qidalar, konservləşdirilmiş qidalar, bu kimi qidalardan uzaq durmaqla, yəni pəhrizimizə əməl etmək olar. Həkim, ancaq siz də təsdiqləyərsiniz ki, çox xəstə, şəkərli xəstələr adətən şirniyyatdan uzaq dura bilmirlər. Bəli. Bunun üçün nəsə alternativ təklif edirsinizmi? Bəli, xəstələrimizin çoxunda biz pəhriz təyin edən zaman, yəni bizə gülərək baxırlar bizə ki, deyirlər, şirin heçinə yeməyim. Biz şirinsiz qala bilmirik, biz mütləq şirin nəsə yeməliyik. Yəni biz onun bir müddət qan şəkərini yendirdikdən sonra bizim onu qeyd edeyim ki, ikinci tip şəkərli diabetli xəstələrimizdə ilk seçim preparatımız metformin tərkibli preparatlar olur. Yəni bunlara siafor, glifor xəstələr bilir. Yəni bu dərmanları təyin edirik və bu dərmanı təyin edən zaman xəstələrin qan şəkəri yeməyə başlayır.
və pəhrizə əməl edən zaman bir müddət sonra artıq onlarda şirin istəyi, əgər iradəli olsalar, bir müddət sonra onlarda şirin istəyi əvvəlkinə nisbətən çox azalır. Və bir də biz onlara şirin istəyini azaldan preparatlar da təyin edirik ki, məsələn, xrom deyilən bir mikroelement vardır ki, dərman preparatı, biz onu təyin edən zaman xəstənin şirin istəyi qismən də olsa azalır və xəstələr əvvəlkinə nisbətən şirin ehtiyacını yəni azalda bilirlər. Ancaq məsələn, meyvə tərkibli şəkər tozlarından Bəli. İstifadə edirlər. Xüsusi şirin onların yiyə biləcəyi qidalar var. Marketlərdə də rast gəldik. Bəs bunlardan istifadədə nələrə diqqət etməlidirlər? Düzgündür ümumiyyətlə? Əslində mən xəstələrimə, yəni onların heç birini tövsiyə etmirəm. Xəstələr mənə sual verir ki, həkim şəkər üçün olan qidalardan istifadə edə bilərik. Üstündə yəni diabet üçün yazılır, amma mən onların heç birini tövsiyə etmirəm. Bəli, məsələn, çörəklər, karbohidratlar xüsusən Bəli. Şəkər xəstələrinə ziyandır. Yəni Bəli. Onların çəki almasına da daha çox təkan verir. Ancaq xüsusi çörəklər var, məsələn, şəkər xəstələri daha çox istifadə edirlər. Miqdarından da artıq istifadə edirlər. Yenə də şəkərim qalxdı deyirlər. Yox, yox. Yəni xəstələrimizi mən başa salıram ki, hər zaman. Yəni mən insulin vur, ən çox da insulin vuran xəstələrimizdə belə bir fikir irəli gəlir ki, mən insulin vururam, nə gəldi yeyə bilərəm. Deməli mən şirin yeyə bilərəm. Yox, bəli, deyir ki, mən insulin vururam, ürəyim nə istəyir yeyirəm. Yəni bu çox bir səhv fikirdir. İnsulinin də yəni gücü müəyyən miqdarda müəyyən qidalara çatır. Təbii biz insulin vururuq deyə hər şeyi yeyəcəksə, yəni o insulinin də bir təsiri qalmır. Ona görə də insulin vuran zamanda, dərman qəbul edən zamanda, yəni maksimal diyet aya əməl etmək lazımdır ki, o çörək məsələsinə gəldikdə isə, yəni karbohidratlı qidaları bacara bildiyimiz qədər menümüzdən çıxartmalıyıq. Yəni mən xəstələrə hər zaman tövsiyə edirəm ki, hər yeməkdə tutalım ki, gündə 3 dəfə yemək yeyiriksə, hər yeməkdə 1 dilim və ya 2 dilim çörək yeməyə baxaq. Yəni tam çıxartmaq da olmur, xəstələr üçün tam çörəksiz də qala bilmir, amma hər yeməkdə 1 dilim, 2 dilim çörəyi mən tövsiyə edirəm. Ağdır, qaradır, hansı undan hazırlanmış, heç də önəmi yoxdur. Əsas odur, karbohidratın miqdarını çıxartmaq lazımdır. Yəni Ancaq, miqdarını azaltmaq lazımdır. Heç də önəmi yoxdur. Şəkər xəstələri mən də çoxuna rast gəlmişəm. Qara çörəkdən yeyirlər ki, ziyanı yoxdur. Nə qədər gəldi yeyirəm? Bəli. Nə qədər amma qara deyil, qara çörək yeyirəm, amma gündə bir çörək yeyirəm. Bəli. Yəni bu da çox bir yanlışdır. Ağ yesin, amma gündə iki dilim yesin, o ondan daha yaxşıdır. Daha yəni, çox yemək tarazlaya bilirlər yəni. Həkim qarşıdan Novruz bayramı gəlir, şəkər bura, paxlava. Yəqin ki, müraciətlərin sayı sizə daha çox artacaq. Bəli, yeyib bitib bayramda şəkərləri qalxacaqdır hamısının. Ona görə də mütləq, yəni insulin vuran xəstələrimiz insulin dozasına, dərman içən xəstələrimiz dərmanlarını düzgün atma qaydasına daha da diqqətli olmalıdırlar və əgər bayramda həmin şirniyyatlardan yiyəcəklərsə və yiyəcəkləri şirniyyatın miqdarı qədər fiziki aktivliyi artırmalıdırlar. Aha, məsələn, burada əsas məqam o zaman odur həkim. Məsələn, xəstəmiz belə xəstələrimiz var ki, heç bir dieta eləmir, yəni tam normal qidasını qəbul edir, ürək istəyəndə şirin də yeyir, çörək də yeyir. Amma xəstənin qan şəkərinə baxırıq ki, o qədər gözəl qaydasında gedir və sual verirəm, maraqlı gəlir. Anam məs toplayıram ki, bəs siz nə edirsiniz ki, belə qan şəkəri belə qalır? Normada qalır. Bəli, normada qalır. Onun mənə ilk cavabı, mən hər səhər 2 saat yürüyüş eləyirəm olur. Yəni, Aha. deyir ki, mən səhər hər işə getməmişdən qabaq, 2 saat qabaq dururam və mən ya qaçıram, ya yürüyüş eləyirəm, ya velosiped sürürəm, hər hansı bir idmanla məşğul oluram. Yəni, yediyi enerjini o idman eləyərək hamısını sərf edir. Və ona görə də onun qan şəkəri də çox gözəl qaydasında gedir. Deməli, biz həyat tərzimizi balanslaşdırmalıyıq. Bəli. Yəni, hər hansı kalorlu qida yiyəndə onu artıq fiziki hərəkətlə balanslaşdırmalıyıq, kompensasiya etməliyik də belə deyək. O zaman artıq Bəli, o zaman şəkərin qarşısını qismən də olsa ala bilərik. Çox sağ olun həkim, minnətdarıq. Artıq verilişimizin sonuna gəlib çatdıq. Çox sağ olun. Sonda şəkərli diabetdən əziyyət çəkən pasientlərə, xəstələrə demək istədikləriniz varsa buyurun. Deməli, xəstələrimizə yəni burdan tövsiyələrim onlardır ki, mütləq və mütləq bəzi xəstələrimiz var ki, yəni illərlə həkimə müraciət etmirlər və eyni dərmanı dayanmadan qəbul edirlər və bu zaman isə onlarda çox ağırlaşmalar rastlayırıq. Yəni çox-çox xahişim odur ki, ildə 2 dəfə, ən az ildə 2 dəfə mütləq həkim endokrinoloqa müraciət etsinlər və qan şəkərlərini onların yoxlayaq və şəkərlə yanaşı onlarda ildə 2 dəfə yoxlanacaq müayinələr vardır ki, göz müayinəsi, ürək müayinəsi, Bəli. Ayaqların doppler müayinəsi. Yəni artıq bilmədən Bəli. Hər hansı orqanizmdəki yəni, fəsadə səbəb Bəli. Olmuş ola bilərik. Qan şəkərinin yanaşı biokimyəvi analizlər, yəni xəstənin kreatin səviyyəsi, ALT səviyyəsi, CD-nin ümumi analizi, bunları mütləq ildə 2 dəfə biz baxsaq, onun gələcəkdə olan ağırlaşmaların qarşısını öncədən almış olarıq ki, yəni tövsiyəm odur ki, ildə 2 dəfə heç olmasa həkimə müraciət etsinlər.
Çox sağ olun. Təşəkkür edirik və əziz tamaşaçılarımız, sağlam yaşam verilişinin daha bir buraxılışının sonuna gəlib çatdıq. Bu dəfə biz şəkərli diabet xəstəliyindən danışdıq. Qonağımız isə Mərkəzi Xəstəxananın həkim endokrinoloqu Aysel İsmailova idi. Bir daha təşəkkür edirik. Növbəti verilişimizdə görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Çalışın, sağlam qalın.